Yeni dərs ilinin başlaması ilə əlaqədar Salyan rayon polis şöbəsinin Dövlət Yol Polisi bölməsinin və Baş Dövlət Yol Polisi İdarəsinin Siqnal İdarəsinin əməkdaşları yeni yol nişanlarının qoyulması, köhnələrinin yenisi ilə əvəz olunması, piyada zolaqlarının yenilənməsi işlərini həyata keçiriblər. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan regional qrupuna verilən məlumata görə təhlükəsizlik tədbirləri rayon ərazisindəki təhsil müəssisələrinin qarşısında eləcə də məktəblilərin hərəkət marşrutlarında görülüb. Həyata keçirilən tədbirlər çərçivəsində əməkdaşlar tərəfindən Salyan rayon ərazisində olan köhnə və yararsız vəziyyətdə olan yol nişanları yeniləri ilə əvəzlənib 30-dan artıq piyada keçidi rənglənib. Həmçinin bir neçə məktəbin qarşısında yeni zolaqlar salınıb.